Assalamu alaikum 4K95'in abunatçıları. Bizim videoları kaldırmayı görüb batıran abunatçıları. Müsafırlıqdayı ağa ülkələ həmməyə sağlıq salamətçilik diləyən xalda azizlərə bir Remata toyxanası. Lelin köçəmizdə Remata toyxanasının arkasında 25-ci domda birinci etajında dom satılarıyken hazır göstərib ötəmən işlərini danışdırıb ötəmən həm yerində evləri basan işi götürən domu şu birinci etaj yukarıda ikinci etaj iş podizdə ilib taşalğan da iş açılğan geri yerdə yenə yine bir de çap tarafınızda kuhni bu, kuhni işlengen balkonun yarısı bölünüp işlengen yine az yana belirli trişine çüşkeller var mı? Adına təmir tələb eksuada tuttu, eksuanın üstünde ek vurulub şimdi bu tuttuğunda bir anda ötəmiz daha şey birden girgenizde kalidor bir de kalidor. Yine bir de gördüğünüz gibi iş beklenip taşalgan bir de yan tarafta zalı yine zalı təmir tarafta durdu bir an patologların atır çiğnesi var yine azgına iş yerlerini yapı verse acayip bir çay buladı yine gördüğünüz gibi neki polu polama zeken mi biton siyaş kuyulgan seçkin üstünde işlengi bir anda disk spanya yine bir de trişine çüşene yine şimdi çapıp taşlanıp kaytaldan işlense acayip bir çay var açıp görürüz bir yönü yalnız disk spanya birden təmir tələb çayları var yine götürdüğünüz dediğin işöller işlense çapı bir nevi de bir trişin yerleri bazarak trişin yerleri var bir yandan birinden stiyaş ses dekinse kurursa acayip bir cay oladı yine dans gidemiz iş ödem trişin yerleri var yine çapı işten adamı yine ben bani yine bani yine Gelesteş gülü kaya tuttu. Hürmetli abunatçılar, kimdə kim alışını haqlı uçula bulsa, ekranımıza görüntü bulan rəqamlara telefon atasıyla özlərin ilgəsi bilən gəlişib, söyləşib, ala verəsilir. Yenə bir anda yenə bir diskisi spalniyəkən. Ay, yoy, üzür bu spalniyə. Bədən patologda təmir tələb cayları var. Təmir tələb cayları var bunun səbəb bir də suit yox ikən ləkin arqı spalini disk spalinidən kətdə ikən bir xürmətli abunatçılar kimdə kimi alışını haqla uçulab uzaq şu yenə şu aytıb ötəmən ekranımızda görüntülər rəqamları telefon atıb gəlişib ala verəsilə bir də suit var ikən qaz yox ikən ləkin səbəbi bir də suit var ikən qaz yox baxası 60 milyon son aytılıb tuttu özlərin telefon atıb soruysalar gəliş bərlədi 60 milyon son da yəni 60 milyon son 60 milyon sona bərlmidi şütür iş yenələrini üzrətib əlişir qazqına dokument həmin ərsəsi var yəkən qazın turbaları var yəni görürsünüz qaz yox yəkən şöyə də toçki sözcəni, şöyə də tartı basab oladı yakın yedə toçkisi var bir, iki, üç, üç qat çay dik spalni, spalni, bani, zal yenə zal zalı kətdə zal spalni bir
Ha, deş ispanlı yine. Az qana tamam tələb işlənsə, bir əcayib cayib oladı. Adresini yenə qaytarıb aytaman, kim qalla olsa, Reymata toyxanasının arkasında 25-ci domda 3-cü padis. 1-ci etajındaykən bu dom. Etibarlarınız üçün kətdə rəxmət, sağ olun, salamat olun. Sələvlə 4.95-ci başlayıcısı Müzəffər oldu. Videomuz yaqqan olsa, like-larınızı basıb qaldırın. Yaqmağım olsa, öz fikirlərinizi komentariyada qaldırsanız, sonra qalamız.